Qiymətində 20 min manat endirim olmuş belə bir gözəl villa çəkib təqdim edirəm. İki ayrı proyekt, iki yanaşı villamız var dəyərli dostlar. Tikintisi barədə məlumat verəcəm. Fundament 60-ın 60-a karkaz betonu, 20-lik zavod armaturu. Kürsünün yekununda beton kəmərlər atılıb. Tinlərdə kolonlar vasitəsilə inşa olunub. Mərtəbə arası monolit betondur. İkinci mərtəbənin yekununda da ara divarlar daxil olmaqla beton kəmər atılıb. Qeyd eləyim ki, bax bu hasarın çöl hissəsində drenaj sistemi çəkilib. Deməli, Bakı-Sumqayıt yolunun kənarındadır. 2 maşınlıq həyətyanı sahəsi var. 5 otaqdan ibarətdir. Qiymət 179-dan 159 min manata endirilib, hörmətli dostlar. Deməli, premium təmirə sahibdir. Paket Küçüoğlu Dövlət İpotekasına yararlı evdir. Bax, giriş isə bu qaydadadır. Girişdə sağda yerləşir evin mətbəx sahəsi. Maya dəyərinə qoyulub, hörmətli dostlar. Maya dəyərinə təcili olaraq qiymət indicə endirilib. Axşam-axşam gəlmişik çəkmək, siz də fürsət əldən verməyin. Qazın, suyun, işığın fasiləsiz olduğu mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi yaxşı, hündür, rütubətdən kənar bir ərazidir. Burada əlavə olaraq yerləşir belə bir yataq otağı ilk mərtəbədə. Yataq otağı da nəzərdə tutulub. Solda isə yerləşir evin zalı. Bax bura qonaq otağı hissəsidir, hörmətli dostlar. Belə bir qonaq otağı mövcuddur. Kifayət qədər gözəl təmirə sahibdir. Divar kağızları xüsusi sifarişlə gətirilib. Bütün otaqlarda kondisioner və TV xətti çəkilib. Bax burada yerləşir ilk mərtəbənin sanitar qovşağı. Tikinti zamanı yalnız kubikdən istifadə olunub, cüt kubikdən, dəyərli dostlar. Tək divar yoxdur. Burada da moydadır üçün yer nəzərdə tutulub. Pilləkənin alt hissəsində də əlavə avadanlıqlarınızı yığa bilərsiniz. Evin girişində də giriş mebeldə, çox da böyük olmayan giriş mebeldə yığmaq mümkündür. Darvazanı gördünüz, uzaqdan idarə olunan sistemlə təchiz olunub. Qalxırıq ikinci mərtəbəyə. Bax bu keyfiyyətli evlərə nadir hallarda rast gəlmək olur. Dediyim ki, yanaşı villada fərqli proyektlərdə oxşar təmirə sahibli proyektlər dizaynları başqadır. İkinci mərtəbənin foyesi bu qaydada qalxan kimi bu hissədə yerləşir. İkinci mərtəbənin sanitar qovşağı. 159 min manata təcili olaraq endirilib, hörmətli dostlar. 179-dan 159 min manata. Bax burada da 3 ədəd otaq mövcuddur. Sağ hissə ilə davam eləyir. Burada yerləşir belə bir otaq. Divar kağızları, bunların rənglərin hər biri divar kağızıdır. Çoxsu elə bilir ki, emulsiya emulsiya deyil. İkinci mərtəbədə görürsünüz, otaqlarda kondisioner və TV xətti çəkilib. Bu otaqlarda isidilmə radiator vasitəsilə təchiz olunacaq. Burada yerləşir belə bir dördüncü otaq. Belə bir otaq. Və son olaraq da beşinci otaq, dəyərli dostlar. Buradan da eyvan sahəsinə çıxış qoyulub. Qiymət qeyd etdiyim kimi 179-dan 159-a endirilib, 20 min manat endirim mayasına satılır. Bakı-Sumqayıt yolunun kənarına, Masazırın giriş hissəsinə çox yaxın. Bakı-Sumqayıt yolunun kənarındadır. Xırdalana paralel. Bax bu binalar Xırdalandır, dəyərli dostlar. Məktəb, bağça, yaşayış obyektləri hər biri qısa ayaq məsafəsində yerləşməkdədir. Əlaqə nömrəm 077 744 36 33. Sağ olun, hələlik.